Herkese salam dostlar, yeni videoma xoş gəlmisiniz. Necəsiz dostlar? Bir şükür Allaha yaxşıyıq. Bugün sizə təzədən açan çiçəklərimi göstərmək istəyirəm. Bu gözəllik hələ də çiçəkdədir və bunun üzərində də hər daim çiçəklər var. Pəncərə kənarlarında hal-hazırda qalan xoyaları qoymuşam. Bəziləri hələ də açmağa davam edirlər. Bu da qırmızı rəngdə. Bu da qırmızı rəngli kənlər tacımdır. Burada yenə bəzi çiçəklərindən azaltmalar etmişəm. Burada yenə bir dənə böyük boy qalan xoya var idi. Onu satdım dostlar və bir ikisini özümə saxladım. 2 budağını. Burada da gəlin damat begonyam var. Hələ bu formadadır. Burada da dostlar gül begonya var. Bunun qabını dəyişdirdim bugün. Böyük qaba əkdim. Bu formada. Və bu hava açımında böyük qaba əkmişəm. Yadınızda geçen videolarda xlorofitum çiçeğim var idi. Onu da hediye ettim. Azaltmalar edirəm, bir tərəfdən yenidən alıram özümdə olmayanları. İndi sizə digər həyətdəki güllərimi göstərəcəm. Burada bu cür şəkildə dəyişikliklər etmişəm biraz. Genalları bu hissəyə yığmışam bəzilərini. Çünki burada daha çox günəş görürlər. Xrizantemalarım da yaxşıdır. Bu geçen videolarda açmışdı. Hal-hazırda üzərində tumurcuqlar var. Təzədən açacaq. Bunun çiçəkləri artıq keçir, solur. Mənim geranlarım indi daha çox yaşıllaşmaya başlayır, görürsünüz dostlar. Yeni budaqlar çıxardır. İndi daha çox havalar isilməyə başlayır, ona görə. Burada da belə bir gözəllik var. Bunun da çiçəkləri keçən videolarda var idi, artıq soldu. Bunlar da hamısı təzə yarpaqlar çıxardır. Hələ açmayıblar. Açanda sizə göstərəcəm. Bunlar da keçən videolarda açmışdı dostlar. Üzərində yeni tumurcuqlar var. Burada da belə gözəlliklər var. Açmış. Çiçəkləri görürsünüz, iri formadadır. Bu başqa cürdür. Burada da böyük formada olan sukulentlərim. Bu da başqa bir gözəllik dostlar. Yeni aldıqlarımdandır. Tumurcuqlar üzərində yenə var. Bunun qabını bugün dəyişdirmişəm deyə belə durub. Bu budağı sınıb dostlar. Mən də bura qoymuşam. Çiçəyini sizə göstərmək üçün saxlamışam. Sonra kəsəcəm ki köklənsin. Burada yeni tumurcuqlar var, açacaq. Bundan məndə yox idi. Çiçəkləri iridir və həm də çox açıq rəngdədir. Çox gözəl rəngi var. Bunlar hələ açmayıb. Bu da başqa bir rəng dostlar. Mənə qonşum hədiyyə etmişdi. Mən də ona öz geranlarımdan vermişdim. Tumurcuqdadır. İnşallah açanda sizə göstərəcəm. Budakı başqa bir gözəllik. Gergina çiçeği, dahliye çiçeği, yıldız çiçeği deyilir. Rəngini çox sevdim dostlar. Çox gözəl rəngi var. Və təzə qaba əkmişəm. Öz torpağını biraz boşalttım. Bu cür qaba əkdim. Əlimdə başqa qab yox idi, ona görə bunu əkmişəm. Buradakı qara qızım keçən videolarda açmışdı bu gözəl şəkildə. Yeni tumurcuqlar var. Buradakı başqa bir gözəllik dostlar. Buna oxşar başqa biri var məndə, amma ondan deyil dostlar. Bu başqa cürdür. Görürsünüz buradan çiçək açmağa hazırlaşır. Bu cür şəkildədir. Ortası biraz açıq çəhrayı rəngdədir. Amma bunun ortası tünd bənövşəyi yaxud da tünd qırmızı rəngdədir. Həm də ki bu hissəsi çoxdur bunda. Bunda isə azdır. Bu təzədən tumurcuqca da açanda sizə göstərəcəm. Bu da belə bir gözəllikdir. Sukulentlərim də bu cür şəkildədir. Yaxşıdırlar. Gözəl rəngləniblər. En sevdiğim sukulentlerden bu ikisi. Bunu da büyük kaba köçürttüm. Ve bu da sevdiğim sukulentlerden de pulvinada rengi kırmızı olan. Bu da Echeveria Lola olmalıdır. Büyük formalarda çok güzel olur. Bu sukulentlerim de belə çiçək açıblar balaca. Çiçəklərini görmək istəyirsinizsə sukulentlərin bu cür şəkildə olur. Bu da qara qızım avenium.
Sukulentlərin çiçəkləri demək olar ki, bir-birinə daha çox yaxındır. Amma dəyişik çiçəkləri olan sukulentlər də var. Yəni ki, deyim ki, dostlar, sukulentlərindən satışım var. Amma etdiklərindən satıram dostlar. Əgər sukulent sevirsinizsə, ev gülləri 38 Instagramıma yaza bilərsiniz. Uyğun qiymətə verəcəm. Burada daha çox özəl növ sardoniyalar var. Bu ağ rəngdə olandı, hələ açmayıb, keçən il açmışdı. Bu da tumurcuqdadır. Bu da özel olanları da, çiçəkləri artıq bu tərəfdəkilər solub deyə kəsmişəm. Bir dərisini saxladım sizə təzədən göstərmək üçün. Onun da yarpağı düşdü. Turkish Coffee adlanır bu Korolevski Pelargonia. Açacaq. Bu da çiçəklər açacaq. Yarpağı açıq rəngdədir. Bunu da bugün böyük kaba köçürdüm. Korolevski Pelargonia Rimfir adlanır. Çiçəklərin rəngini, gözəlliyini görürsünüz dostlar. Bu tərəfdəkilər artıq solmaya başlayır. Böyük çiçəkləri var. Bunlar adi geranlardır. Ağ rəngdəki. Bu da hələ açmayıb. Bu da saklı sardonyamdır. Garalera Pak Viva adlanır. Hələ çiçəklərini açmayıb. Bu da sehirbaz sardonyamdır. Görürsünüz dostlar çiçəklərini. Bir tərəfi başqa cür açır, digər tərəfi başqa cür açır. Ona görə sehirbaz sardonya deyilir. Bu da dekorativ yarpaqlı. Bu da Miss Rose sardonyadır. Çiçəkləri balacadır bunun. Bu da Prenses Grace sardonyamdır. Üzərinə yağış düşdü deyə bəzi tumurcuqlar xarab oldu dostlar. Bunlar açmağa hazırlaşır təzədən. Bu da Milfed Rose'umdur. Hələ də açmayıb. Açandan sonra sizə göstərəcəm. Çox gözəl çiçəkləri var. Bu da Liana Galactica'mdır. Bunun çiçeği kurumuştu diye buraya koymuşam dostlar. Bazı özel növlərində dostlar çiçəkləri tökülmürlər. Yəni ki, çiçəklər tökülmürlər, elə sapın üzərində quruyurlar. Çiçək ləçəkləri yerə tökülmürlər dostlar. Elə sapın üzərində quruyurlar. Məsəl üçün bunun kimi. Görürsünüz, çiçəkləri solub amma tökülmür. Və bu tərəfdən yenidən çiçək açır. İlk bu formada olur, sonra bu formada açılır. İri çiçəkləri olan gözəl sortdur. Bu da ulduz formada olan. Bunun çiçəkləri bu cür şəkildədir dostlar. Bunun çiçəkləri qırmızı rəngdə bu cür şəkildədir. Və bunun çiçəkləri də bu cür dəyişikdir. Yarpaqlara görürsünüz eyni kimidir, amma çiçəkləri fərqlidir. Bu da Mallorca'mdır. Çiçəkləri bu cürdür. Bu da Angelina Pelargonia Debi adlanır. Bunu da böyük qaba köçürtdüm. Bu cür şəkildə çox çiçək açan növdür. Başqa sort ulduz kimidir dostlar. Yarpaqlı ulduz kimi olan çiçəkləri bu cürdür. Hələ bu balaca budaqdır. Bunları da belə bu formada qoymuşam. Bunun da çox gözəl çiçəkləri olur. Bu da her zaman çiçekli olandı. Burada da benim karanfillerim var. Her zaman üzeri çiçekli olan güzel karanfillerim. Buraya da biraz değişiklikler ekmişim dostlar. Bazı çiçekler aldım, ektim bura. Sarı renkte olan çok güzel. Bu sardonyam da geçen ildən burada qalmışdı. Qışda donmuşdu dostlar. Sonra altından təzədən çıxdı. Və bu aralara da qablarda olan xrizantemalardan çıxardım, ekmişəm. Çoxalsınlar deyə. Bunlar da belə ramaşkalarım. Bodrum papadyası deyilir deyəsən. Ben sevdiğim sardonyalarım. Burada farklı renkler var. Burada bir güzellik var. Onu göstereyim size dostlar. Bunu da bu şekilde kamdan bir yerde aldım. Hazır şekilde.
Bu rəngdən məndə yox idi. Görmüşkən almaq istədim. Ortası ağ, kənarları tünd qırmızı olan. Ortası ağ, kənarları tünd qırmızı olan. Bu il nədənsə mən maşıq formadan olan gəranlarım gec açıb. Hamısı bu tumurcuqda hələ açmayıb. Gələn videolarda bunları da açanda inşallah sizlərə çəkib paylaşacağım. Bu gözəlliyi. Bu evyə məndə 3 ildən çox idi ki var idi. Böyük bir qabda çox yer tuturdu və bir dəfə də olsa mənə çiçək açmamışdı. Mən də onu çıxartdım və yerə əkdim. Bu qışda dondu dostlar, yəni ki yarpaqlar hamısı bu cür formada oldu, xarab oldu. Sonra bir də gördüm ki bahardan yarpaqlardan qabaq çiçək çıxardıb. 3 ildən çox idi məndə açmamışdı evdə. Yerə əkən kimi çiçək açıb dostlar, bu cür şəkildə görürsünüz. Özü də neçə müddətli çiçəkləri üzərindədir. Maşallah. Və burada da yerə sukulentlər əkmişəm və bunlar yerdə çox gözəl olublar dostlar. Keyfləri yerindədir. Qabdan daha çox yerdə gözəl olurlar. Əlbəttə ki bunları qışda qorumaq lazımdır. Burada bir gözəllik açmağa hazırlaşır. Bunun da çox gözəl rəngi var. Lap açıq bənövşəyi rəngi olmalıdır. Və məndə bir dənə qalan bu teleqraf çiçəyim. Digər teleqraf çiçəklərini də hədiyyə etdim. Təsbihim, yaqut kolyem da asmışam. Bu da ağ rəngdə olan sarmaşıqdır. Bu da dekorativ yarpaqlıdır. Özü böyüyüb, bir dəfə də olsa çiçək açmayıb. Bunun da çox gözəl çiçəkləri olur və çiçəyini də səbirsizliklə gözləyirəm. Açanda sizlərlə paylaşacağım. Bunun da çox gözəl çiçəkləri olur. Keçən il açmışdı məndə. Bu il nədənsə bu hələ tumurcuqları görsənmir. Geçenlerde 3 tane təzə qızıl gül aldım dostlar. Fokus qızıl güllər diye aldım. İndi bilmirəm çiçək açandan sonra necə olacaq. Və buraya da xrizantemalar əkmişəm. Və buraya da bəzi güllər əkmişəm belə. Yerə əkdiyimdir. Böyüyüb burada dostlar. Bunlar da istəyirəm ki böyüyüb burada çoxalsınlar. Bu da fokus qızıl gül olmalıdır. Hələ buna baxıb dostlar, hardan çıxıbsa. Heç burada torpaq da yoxdur, bu aradan çıxıb. Və belə bir gözəllik yenə. Bunun rəngini çox bəyəndim dostlar. Yenə görsəm, yenə alacağım. Çünki çox gözəldir. Qızıl güllərim hamısı da tumurcuqdadır dostlar. Üzərlərini bit basmışdı. 2 dəfə bunları dərmanladım. Və çox gözəl oldular. Üzərlərindəki bitlər də öldü. Dünən də suladım. Çiçəklərini artıq bu açıb, çox gözəl. Hər il bitlərin əlindən çiçəklər açılmadı tam. Bunun da çiçeği bu cür şəkildə böyükdür. Bu gözəllik də çox gözəl olub. Artıq axşam deyə çiçəkləri bağlanıb. Bunlar da bu cür şəkildə. Bunları bir yerə əkmişdik dostlar. Və kürək vasitəsilə toxumlar hər yerlə yayılıb və hər tərəfdən bura maşqalar çıxıb. Bunu da keçən il toxum atmışdım bura. Bilmirəm necə güldüsə. Açanda sizə göstərəcəm. Və bu cür şəkildə dostlar. İnşallah ki videomu bəyəndiniz. İzlədiyiniz üçün hər kəsə təşəkkür edirəm. Yeni videolarda inşallah görüşərik. Sağ olun, salamat qalın.